Bərdə Regional Mədəniyyət İdarəsi Mingəçevir şəhər Şəhid Fəxrəddin Qasımov adına Uşaq İncəsənət Məktəbinin 5-ci sinif şagirdi Qədrova Leyla Mübariz İbrahimov Mübariz İbrahimovun tam adı Mübariz Ağa Kərim oğlu İbrahimov 7 fevral 1988-ci Əli Abad Biləsivar rayonu Azərbaycan SSR 18 iyun 2010-cu ildə Çaylı kəndinin yaxınlığı Tərtər rayonu Azərbaycanda Azərbaycan Milli Ordusunun giziri Azərbaycanın milli qəhrəmanı Azərbaycanda ilin adamı 2010 Mübariz İbrahimovun həyatı Mübariz İbrahimov 1988-ci ilin fevralının 7-sində Biləsivar rayonunun Əliabad kəndində anadan olub. 1994-cü ildə Priyev adına Əliabad kənd orta məktəbinə daxil olmuşdur. 2005-ci ildə təhsilini başa vurub hərbi xidmətə çağırılmışdır. Hərbi illərdə hərbi xidmətini daxili qoşunlarının en sayılı hərbi hissəsini xüsusi təyinatlı bölüyündə keçirilib. Hərbi xidmətini 2007-ci ildə çavuş rütbəsində başa vurub. Bir müddət InterSecurity MMC-sində mülki işlərdə işlədikdən sonra 2009-cu ilin avqust ayında yenidən gezir rütbəsinə hərbi xidmətdə çalışmağa başlayıb. Bir müddət sonra öz arzusu ilə cəbhə bölgəsində hərbi hissələrdən birinə xidmətə etməyə başlayıb. 18 iyun 2010-cu il tarixində gecə saat 23:30-da radələrində Gizir Mübariz İbrahimov tək başına iki ordu arasındakı 1 kilometr minalanmış sahəni keçir. Ermənistan silahlı qüvvələrinin çox sayda əskər və zabitini gözlənilmədən birinci həmlədə məhv edir. Sonra isə düşmənin öz silahlarını özünə qarşı istifadə edərək 5 saat onlarla təkbətək döyüşür. Düşməni ağır itkilərə məruz qoyur. Onların zəif cihanlarını üzə çıxarır. Azərbaycan döyüşçüsü səhər saatlarında qeyri-bərabər döyüşdə qəhrəmancasına şəhid olur. Atası Ağa Kərim İbrahimovun dediklərindən. Hadisənin səhəri günü tezdən saat 5-6 arasında mənə zəng gəldi. Soruşdular ki, oğlunuz evə gəlməyib ki, hətta bildirdilər ki, çoxlu silah götürüb və ərazidən uzaqlaşıb. Dedim, mən oğlumu tanıyıram, sərhədə tərəf gedin. Sonra da məktubu tapmışdılar. 2010-cu ildə Mübariz İbrahimovun valideynlərinə yazdığı son məktubun əl yazması. 2010-cu ildə Mübariz İbrahimovun valideynlərinə yazdığı son məktubun əl yazması. Canım atam və anam, məndən sarı darıxmayın. İnşallah cənnətdə görüşəcəyik. Mənim üçün bol-bol dua edin. Vətənin dar günündə artıq ürəyim dözmür. Allaha xatir bunu etməliyəm. Ən azından ürəyim sərinlik tapar. Şəhid olana dək bu şərəfsizlərin üzərinə gedəcəm. Şəhid olsam ağlamayın. Əksinə sevinin ki, o mərtəbəyə yüksəldim. Allaha ibadətlərinizi dəqiq yerinə yetirin. Çoxlu sədəqə verin. Seyid nəvəsi olaraq bunu etməliyəm. Allah böyükdür. Vətən sağ olsun. Oğlunuz Mübariz haqqınızı halal edin.